Hər şey hardan başladı? Qədir-Xum məsələsindən, çox təəssüf. Əgər Qədir-Xumda ümmət Allah vəlisinin yanında qalsaydı, belə olmaz, gedişat hansı istiqamətlərə getdi. Əllamə Əminiyə deyirlər ki, bu qədər niyə Aşuranı belə yas tutursunuz hər il? 10 günlük, 10 günlük, 10 günlük. Bu qədər yas olar. Əllamə Əmini deyir ki, biz Qədir-Xumda Qədir-Xumun haqqını vermədik. Təhrif eləməyə çalışdılar. Dedilər orada ki, Peyğəmbər dedi, mən kuntu mövla fəhazı əliyyum mövla, mən kimi mövlasıyam, əli də onun mövlasıdır. Bunun mənası budur ki, Peyğəmbər deyirdi, mən kimin dostuyam, elə əli də onun dostudur. Təhrif elədilər. Axı orada onu demir. Deyir, mən kimin vəlisiyəm, əli də onun vəlisidir. Əgər biz Hüseynə yas saxlamasaydı, bu 10 günlüklər olmasaydı, elə bu onu təhrif edəcəkdilər get-gedə. Deyəcəklər, şəhid olmuyor, belə xəstələnib dünyasında iş. Bu ərdəyin səslə dur gəl fiyadə Yaxsın alovlar günəşdən süzülsün Dönsün vücudum külə Kərbəladə Amma biz bu qədər yas saxladıq, insanlar araşdırmağa başladılar. Gördülər, bir faciə baş verir, faciəni araşdırdılar. Gördülər, İmam Hüseynin şəxsi zərrə qədər ambisiyası yoxdur. Şəxsi ambisiyası olan 6 aylıq balansını gətirməz. Oğlağ sən canəm, oğlağ sən canəm